Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin mərkəzi, İcra Hakimiyyətinin qarşısında 2 mərtəbə hazır biznes formasında satılan özəl bağça satılır. Baxın, qeyd edirəm, ev satılmır, özəl bağça satılır. 2 mərtəbə 5 otaq, içi əşyalı, hardasa 18-20 uşaq arası. Burada uşaq var bağçada hazır formada və işləyir. Hazır biznes formasında satılır. Qiymət 17.000 manatdır. Əşyalar daxil, uşaqlar daxil, burada işlər. Yəni bu birinci mərtəbədə mətbəxdir, arxa tərəfdə əlavə yemək yeməyi yeri var, içəridə bax düz o qarşıda yemək yeməyi yeri var. Qısa formada çəkib sizə təqdim edəcəm. Yəni məlumatı verim. 1000 manat arendasıdır. Aylıq 1000 manat arendadır, hazır. 4-dür yoxsa 5 otaqdan ibarətdir. Otaqlar hazır formadadır. Yəni idman yeri, yataq yeri, yemək yemək, uşaqla fərdi məşğul olmaq. Hardasa 18-20 uşaq hazırda buradan gəlir, istifadə edir. 1000 manat arendasıdır. Qazancı var, qazanclı özəl bağçadır. Yəni qazancı var. Sadəcə müəyyən səbəblərə görə sahibkar buranı satmaq istəyir. Bu yataq otağıdır. Yer əla yerdir. İcra Hakimiyyətinin qarşısıdır. 10 nömrəli məktəbin tam yaxınlığıdır. Qiyməti qeyd elədim 17.000 manat. Yəni real alıcı olanda, yəni biznes formasında. Baxın qeyd edirəm, biznes formasında satılır. Yəni ev satılmır, obyekt satılmır, biznes satılır. Buranı alırsan, aylıq 1000 manatını ödəyirsən, uşaq yığırsan. Uşaq hazırda da var. Deməli, müəllimi var, dayələr var, tərbiyəçilər var, loqopedlər var burada işləyən. Yəni hər kəsin sistemi qurursan, işlədirsən, aylıq qazancını götürürsən. Əlavə sual olarsa, aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib əlaqə saxlayıb gəlib yerindəcə baxa bilərsiniz. Çox sağ olun.